Ağdaşın Qaradeyin kəndinin sakinləri mavi yanacaq sarıdan çətinlik çəkirlər. Aidiyyatı qurumlara etdikləri müraciətlər isə bu vaxta dək cavabsız qalıb. Nəticədə sakinlər odun və digər yanacaq növlərindən istifadə etmək məcburiyyətində qalıblar. Əməkdaşlarımız Qaradeyin kəndində olub, sakinləri narahat edən məsələni yerində araşdırma çalışıblar. Qazla bağlı çox çətinliklərimiz var, çünki evdə istiliyi ala bilmirik, odun tapa bilmirik, gedib qonşu rayonlarda harada qaz var, o kətdən yığıb gətiririk, nəqliyyata pul veririk, matapilaya, benzin, yağ, hamısı üst-üstə əlavə xarclardır. Aya minimum 200 manat, yəni bunu 50 manat, 40 manat qazın pulunu ödəyirik vaxtı-vaxtında, işıq pulunu nətəri vaxtı-vaxtında ödəyirik, qazın pulunu da vaxtı-vaxtında ödəyirik. 89-cu ilə son dəfə qaz çəkilib bura, qaz olub 91-ci ilə kimi. 90-cı ilin axırına kimi. Ondan sonra bu kənddə qaz olmayıb. Dəfələrlə müraciət eləmişik aidiyyət orqanlara. Bugünkü gündə də xahiş edirəm aidiyyət orqanlardan, dövlət qurumlarından, yəni bizim bu problemimizə bir əncam çəksinlər. Ağdaşın Qaradeyin kəndində sakinlər son dəfə mavi yanacaqdan 30 il bundan öncə istifadə ediblər. Bu vaxtda da isə məişətdə müxtəlif vasitələrdən yararlanmaq məcburiyyətində qalıblar. Hazırda kənddə təbii qaz olmadığı üçün sakinlər qonşu rayonlara odun tədarük etməyə üz tuturlar. Nəticədə artıq xərclər çəkməli olurlar. Kənd sakinləri mövcud problemlə bağlı aidiyyatı qurumlara da müraciət ediblər. Lakin bu vaxtda dək nəticəsi olmayıb. Yoxdur kətdə qaz. Odun da yoxdur. Cəmaat hələ oradan-buradan tapıb təzək yandırır. Odun almaqdan ötəri gedirik biz, has kətlərdə qaz varsa, o kətlərdən gedirik, odun arırıq. O da gəlir bizim kəndə bir qaz eli gəlir, 300 manat oturur. Bizim kəndə qaz çəkilsə, 300 manat ona verincə, hələ 50 manat verib qazımızı yandırarıq da ayda. Bizdə qaz problemi, vaxşı böyük problemdir. Biyaqdan gəlib Ağdaşyevlər odunu Qaradindən aparırdı. İndi gedir Qaradinlər Ağdaşyevlərin kətlərindən qapı-qapı odunu gətirir. Odunun bir maaşını çıxır 300-ə, 400-ə. Bəs Qaradeyin kəndini mavi yanacaq nə zaman veriləcək? Sakinləri narahat edən məsələyə Azərqaz İstehsalat Birliyinin mətbuat katibi Eldəniz Vəliyev aydınlıq gətirir. Qazlaşma proqramı Azərbaycan Respublikası regionlarının sosial-iqtisadi inkişafı dövlət proqramı çərçivəsində maliyyə imkanlarına uyğun olaraq mərhələli şəkildə həyata keçirilir. 2020-ci ildə qazlaşdırılmış Emur kəndindən Qaradeyin kəndinə qədər məsafə təqribən 4 kilometrə yaxındır. Həmin kəndə də növbəti illərdə daşıyıcı və paylayıcı küçə qaz xətlərinin çəkilməsi nəzərdə tutulub. Kənd sakinləri ümid edir ki, tezliklə onların da üzü güləcək, evlərində təbii qaz yanacaq. Aqil Əsədov, Ağdaş.